Aprilin 11-də Bakı Sərgi Mərkəzində KATEEV 2013 1-ci Xəzər Beynəlxalq Su Texnologiyaları Sərğisi işə başlayıb. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev sərgi ilə tanış olub. Dövlətimizin başçısına məlumat verən Azər Su Açık Səmdar cəmiyyətinin sədri Qoxməhsəd Sənov bildirib ki, KATEEV 2013 sərğisi Xəzər regionunda su texnologiyaları sahəsində əldə olunan nailiyyətlərin nümayiş etdirildiyi yeganə ixtisaslaşdırılmış tədbirdir. Qeyd olunub ki, Azərbaycanda həyata keçirilən və planlaşdırılan geniş miqyaslı layihələr, ən yeni avadanlıq və texnologiyaların ölkəmizdə tətbiqi və istifadəsinin geniş perspektivləri, hətta investorların regiona getdikcə artan marağı bu tədbirin aktuallığını şərtləndirir. Hazırda Azərbaycanda şəhər və rayon mərkəzləri, eləcə də kənd və qəsəbələrdə su təchizatı və kanalizasiya infrastrukturunun yaxşılaşdırılması, Ceyranbatanda ən müasir tənzimləmə qurğularının quraşdırılması, tullantı və yağış sularının idarə edilməsi layihələri həyata keçirilir. KATEF 2013-də qeyd olunan layihələr çərçivəsində işgüzar əməkdaşlığının həyata keçirilməsi sahəsində mühüm rol oynayacaq və bütövlükdə bu sahənin inkişafına təkan verəcək. Artıq indidən sərginin uğurlu başlanğıcını proqnozlaşdırmaq olar. Məlumat verilib ki, sərgidə 23 ölkədən 79 şirkət məhsul və xidmətlərini təqdim edir. KATEF 2013-də su təsəssüzatı sistemləri, tullantı və yağış sularının tənzimlənməsi, mikrotunellərin tikintisi, suyun analizi üçün ölçmə və tənzimləmə texnologiyaları, nasos sistemləri, içməli su mühafizəsi əmbəllərin mühafizəsi, inşaat texnikası və avadanlıqları, qazma qurğuları, informasiya və kommunikasiya texnologiyaları, geotermal texnologiyalar, dəniz suyunun duzsuzlaşdırılması texnologiyaları və digər sahələr üzrə məhsullar, xidmətlər və texnologiyalar nümayiş etdirilir. Vurğulanıb ki, Koteyv 2013-ün yerli iştirakçıları bu sahənin aparıcı şirkətlərindən Akcord Azərbaycan, Azərsu Təchizat Tikinti, Sumqayıt Texnologiyaları Parkı və digər şirkətlərdən ibarətdir. İştirakçıların 50%-ndən çoxu isə xarici şirkətlərdir. Onların arasında Almaniya, Avstriya, Rusiya, Danimarka, Karayə Respublikası, Macaristan, İsveçrə, Yaponiya, Türkiyə, Fransa, İsveç və digər ölkələrin şirkətləri var. Dövlət Simsin başsının diqqətə çatdırılıb ki, şəküzər proqramının əsas hissələrindən biri ilk dəfə keçiriləcək Xəzər beynəlxalq su texnologiyaları forumudur. Sərgi ilə forumun eyni vaxta keçirilməsi sayəsində qabaqcək texnologiyalar nümayişi su sənayesi üzrə aktual məsələlərin müzakirəsi ilə səmərəli sürətdə uzlaşdırmaq mümkün olacaq. KATEF 2013 sərğisi və forumu bu sahənin mühüm hadisəsinə çevriləcək. Su təchizatı sahəsində mütəxəssislər arasında beynəlxalq əməkdaşlığının inkişafına öz töhfəsini verərək üçqızar münasibətlərin qurulması, təcrübə mübadiləsi və uzunmüddətli saziş və müqavilələrin imzalanması üçün şərait yaradacaq. Prezident İlham Əliyev sərginin pavilyonları ilə tanış olub. Sərgi ilə tanışlıqdan sonra dövlətimizin başçısı KATEF 2013 I Xəzər beynəlxalq su texnologiyaları sərğisi və forumunun işinə uğurlar arzuladı.